Bir mümkündür Allah'ı. Yani necə o mərtəbəyə çatmaq olar? Biraz bunun açması nədir bunun? Yani sual budur. Tabii. Yaxşı, bismillah, elhamdülillah, və salatu və salamu ələ rəsulillahi və bəd. Qardaş soruşur ki, Allahın bizim üzərimizdə nəzarətini bildik. Biz Allahı görürmüş kimi necə ibadət edək ki Allah'a? Buna İbn-i Cəuzi Rahimullah Minhacül Qasidin kitabında Hüsnü Xatimədən danışır. Deyir ki, deyir, insan deyir, pis sonluq İki növdür, deyir. Deyir ki, birincisi odur ki, insanın ömrünün axırında inkar edib ölməsidir. Allah bizi qorusun. İnkar edir insan öləndə. Və sonra ikincisi, deyir ki, odur ki, insanın müəyyən qədəri, hansısa vacibi inkar edərək və ya tərk edərək ölməsidir. Qədərə qarşı, yəni, qəzəb edərək ölməsidir. Və bundan sonra danışır Allah qorxusundan. Deyir ki, bunların səbəbi Allahın qorxusunun olmamasıdır. Və sonra gətirir ki, insan deyir, Allahdan qorxanda deyir, bu pis sonluqdan salamat olur. Və sonra deyir ki, insan Allah qorxusunu necə əldə edə bilər? Bundan danışır. Bir insan Allah qorxusunu yəqinliklə əldə edə bilər. Yəqinlik də elmlə hasil olur. Yəni, zincir yəni, başa düşə bilirmi? Yəni, biriniz, pis sonluq nəyə görədir? Allahdan qorxmamaq üçün. Allahdan qorxmamaq nəyə görədir? Yəqin olmamaq üçün. Yəqin necə hasil olur? Elmlə. Elmin başda tohiddir. Tohid elmidir. İnsan nə vaxt Allah Azə və Cəlləni görürmüş kimi ibadət edə bilər. O vaxt ki, Allahın ad və sifətlərində yəni elmli olarsa, savadlı olarsa. Yəni sən biləndə ki, Allah səmiyədir. Allah necə səmiyədir? Allah basıyırdı. Allah necə basıyırdı? Təbii ki, hamımız bilir ki, Allah eşidəndir, görəndir. Amma sən elmləndikcə o görmə, o eşitmə səndə güclənir. Yəni artıq sən elə sən sanki Allahı görürsənmiş kimi Allaha ibadət edirsən. Və o da Allahın ad və sifətlərini təhqiq etməklə olur. Ona görə Muhammed Abdullah İbrahim Allah deyir ki, mən haqqaqat tövhid, daxiləl cənnət və qeyri xisəb, və lə əzəb, bayaq kim əvzə? Kim tövhidi gerçəkləşdirərsə, cənnətə sorğu-sualsız girər. Onlar kimdir? Əsas onlar Allahın ad və sifətlərini Allaha ibadət edənlər. Yəni, misal üçün, bax, sən misal üçün yolla gedirsən, sən bilirsən ki, təxminən oradan nəsə üzr istəyirəm ifadəmə, qadın keçdi bir. Sən bilirsən ki, misal üçün orada uzun maşın var, tutaq ki, belə deyək, misal verirəm. Sən bilirsən ki, o arxadan kimsə keçdi və hiss elədin ki, deyəsən qadın idi o. Və sən belə gedəndə, əslən onu hiss eləmirsən də, görmürsən orada. Üzvü ora baxsan, görmə məsələsində problemin. Çünki sən bilirdin axı o qadındır keçən, aydın mı? Sən artıq burada birinci baxanda sən tövhidin zəifliyinə görə deyirsən ki, bu birinci baxışımdır. Halbuki birinci deyil, artıq ikinci oldu səndə. Sən ad və sifətlər səndə güclü olanda deyirsən, Allah bilirdi axı, mən bilirdim onu keçdiyini. Aydın o. İnsanda elm olanda o şeyləri ayırt edə bilir adam. Deməli, ad və sifətlərə qayıdır. Ad və sifətlər. Müşahidə mərtəbəsi ad və sifətlərə qayıdır. Yəni, misal üçün, səndə elm sifəti, Allah Azəbə Cəllənin elm sifəti, xabir sifəti, latif sifəti. Üç misal həmişə yəni, çox gözəl misaldır bu barədə. Yəni, alim adı nə deməkdir? Xabir adı nədir, latif adı nədir? Deyə bilərsən onu. Nədir? Bilən, ha? Xabir xəbərdar olma, latif də incəliyinə kimdir. Ayysa, yəni, fərqlərin necədir? Üçü də elm babından. Alim hər şeyi bilən. Xabir daha gizli işləri bilən. Ona görə xibra əhli kimə deyirlər? Təcrübə əhlinə. Misal üçün, bir qardaş gəlir, hətta Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında olur, yəni göndərirdi Peyğəmbər sallallahu əleyhi və səlləm suat deyirdilər onlara. Suat, yəni zəkat yığanlar. Gedirdi,
taxıl sahəsinə baxırdı, deyirdi buradan 3 ton taxıl çıxar. Həqiqətən yığırdılar, gördülər ki 3 ton. 15 kilo oyan, 50 kilo oyan bir yana. 3 ton düzgün. Gəlirdi xurma bağına, deyir buradan 10 ton çıxacaq. Yığırdılar 10 ton. Yəni plus minus 50 kilo. Ya belə bu nədən idi? Xibradan idi. İndi yaxşı adi bir adamı gətir deyə bilər onu. Deyə bilməz. Görsən bunda olan o elm onda yoxdur. Bu xabirdir. Çünki bu gizli işi bilir. Burada olan gizlini bilir. Allah Azze ve Celle bütün qəlblərdə gizlənənləri bilir. Bilir ki kim, yəni nə üçün qulaq asır? Kim nə üçün dinləyir? Kim nə üçün yəni ibadət edir? Kim nə üçün danışır? Kim nə üçün susur? Hamısını bilir. Elə adam var ki susur amma riyakar. Danışmır heç kəs. Allah. Susur heç nə danışmır. O susmağı ilə demək istəyir ki mən susanlardan. Elə adam var danışır, Allah bizi salamat eləsin. Danışmağı ilə riyakarlıq edir. Ona görə sələflər deyərdilər ki, görürsən ki susmağın sənə ucub gətirir, biraz danış deyir. Susma. Görürsən danışmağın sənə ucub gətirir, sus. Ona görə üçüncü nədir? Latif. Latifdə elə şeylər var ki, Allahdan başqa heç kim bilmir. Hətta mələklər bilmir. Məxluqlarının heç kimə xəbər vermir. Bu gizli işlər. Necə ki, adından çıxdı adı, sələf alimlərindən biri deyir ki, Subhanallah deyir, ixlas elə bir əməldir ki, ixlas elə bir əməldir ki, deyir, nə yaxın bir mələk bilir, nə rasul bilir, nə sağda solda olan mələklər bilir, nə dostun, tanışın bilir, nə zövcən bilir, heç kim bilmir, deyir bu əməl. Yalnız Allah bilir, latif olan Allah bilir. Bunu Allahdan başqa heç kim bilmir. Ona görə deyir, bu əməllə Allaha yaxınlaşır. Ona görə mağara əhli var idi, 3 nəfər. O əməllərini sayırdılar, deyirlər ki, biri zinadan durmuşdu. Yəni, bir addımlığında. Biri anasının atasına südü içirmişdi, övladları istədiyi halda, ətəyindən sallandığı halda, acı idilər. O birisi nə idi? O birisi də qoyunlara baxmışdı, böyütmüşdü, çoxaltmışdı, 3 qoyun götürmüşdü, 5 qoyun götürmüşdü, sürülər eləmişdi. O boyda əziyyətlər gəlib əlindən alıb getmişdi. Bu üç adam o əməllərlə Allaha yaxınlaşmırlar. Deyir ki, Allahım, mən bu əməlimdə ixlaslıyamsa, sən məni bunu şeylə, fikir, ixlasla Allaha yaxınlaşır. Demir ki, bu boyda əməl etmişəm, bu əməlimə görə belə elə. Deyir ki, Allahım, bu əməlimdə mənim ixlasım varsa, mənə, yəni, məni bağış, bizi buradan çıxart. Və biraz şey açar, deyir, ixlasla olur. Çünki həqiqətən, həmin əməllərdə ixlas olmasa, mümkün deyil insan nəsə eləsin orada. Orada sırf ixlas lazımdır ki, oradan qaydasan. Sırf ixlas lazımdır ki, sən o boyda əziyyətlər çəkəsən illərlə, sürülər yetişdirəsən və 5 qoyun vermişdik. Gələnə deyərdin ki, ala 5 qoyun, uzaq başı 30 qoyun, gələ, artırmışam biraz, qalanlar mənimdir. Amma gör, ixlasa baxsan, subhanallah. Bunu Allahdan başqa kim bilir? Bax, qul bunu biləndə bu müşahidə babıdır qulda. Yəni, Allahı görürmüş kimi ibadət. O adamın gör dərəcəsi nə qədər üstün olub ki, Allah qatında. Bunun ixlası nə qədər güclü olub ki, Allah bizim kimi muhtərəm ümmətə bunu zikr elətdirir. Bu hədisi bilməyən yoxdur. Bu üç nəfərin hədisi demək olar bilməyən yoxdur. Bunların gör fəzilətinə bax. Allah onlara rəhm eləsin. Həqiqətən çox yəni, fəzilətli insanlar oldu olar. Və nəyə görə deyirəm muhtərəm ümmət? İsa aleyhissalam, İsa Peyğəmbər. Bizim ümməti tərifləyir. Deyir ki, vallahi, kişilər gələcək, ümmət gələcək, sünələrində hifz olacaq. Şəriəti əzbərləyəcəklər, sənədi əzbərləyəcəklər, dini qoruyacaqlar. Deyir, əsl dini qoruyanlar onlardır. Bax, İsa aleyhissalamı bizim ümməti tərifləməsin. Allah bizi onlardan eləsin, Allah bizi sabit eləsin. Allah belə də hal olsun.